Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli körülmeler. İstiklal kündülük haberler programımızı görüşmelerine karşılayalımız. Mən Abdullah Yılğun. Programımızda vətənimiz Şərq Türkistan və dünya kün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qınam istiqtanlar ekranımız olsun. Xitay atılmış ixtisaslıqlarını kirgizish namida aqqullarını köpləb yerləşdirməkdə. Xitay rejimi atılmış ixtisaslıqlarını kirgizish namida Şərq Türkistanğa Xitay aqqullarını yerləşdirish salmaqını davamlıq küçəytməkdə. Tanrıdağ Doğru'nun 20 Mart'taki haberde malum buluşça, Şarkı Türkistan'ın her kaysi cahilere de mahsus hizmet ömeki təşkilinib, Xitay ölkelerdeki köplügen Ali Mektəblərge əvətilgən. Mezgür ömekler her kaysi Ali Mektəblərdeki Xitaylarını, ixtisaslıqlarını təklif qilish namıda Şarkı Türkistan'a yerleşiki təşviq qilgan. Haberde bildirilişçe, Aqsu vilayeti 77 işi oranı acırdıb, Xitay Ali Mektəblərdən atılmış ixtisaslıqlarını Aqsu'a köçürüb gəlgən. Çinhua Üniversitesi, Beijing Üniversitesi'nde torda tizimlatkan bütün günlük okuş tizimindeki magister aspirantlar 600'den aşkan. İşgı oğrulluşuş müddaası barlar yakında Aqsu'a gelip sınaq iş oranına çıkıdıkken. Aqsu vilayeti buldur 1000 magister doktor kirgizuş planı boyunca magister aspirantlıktan yukarı okuş tarihiğe ige Xitaylardan 204'ni Aqsu'a köçürüp gelgen. Xabar diyene Kumul şehrinin bu qetimki Xitay mekteplerden hizmetçi köçürüp geliş hizmetinin 11 Mart başlangıcı mahsus teşkillengen hizmetçi köçürüp geliş grupsinin ayrım halda Xitay'nın Shandong, Henan, Shanxi, Sichuan, Gansu qatarlıq jaylardaki 33 noktalıq Ali Mektepki berip, naq meydanda hizmetçi teklif kılgallıqı, bu qetim cami 43 karxana kesbi orundaki 93 iş orunuğa 202 atılmış ixtisaslı xadimini köçürüp kelgallıqı qayıt kılıngan. Kumul şehri 2023 yılı atılmış ixtisaslıqlar hizmetini küçeytiş lahisini tüzüp yolu koygan bulup, 500 milyon yuan atılmış ixtisaslıqlar tərəqiyat fondu təsis kılgan. Bu məbləğ arqalıq 10 türlük noxtalıq ixtisaslıqları quruluşunu yolu qoyub, Kumulğa Xitay aqqullarını yerləşdirgən. Xitay təşviqat vasitələri Şərqi Türkistandakı hər qaysı vilayət, şəhər və oblastlarının hər xil namlarda Xitay ölkələrindən Xitay aqqullarını təklif qılıb, Şərqi Türkistanğa yerləşdiriş hərəkətini alahida təşviq qılğan. Yaqınqı yıllarda Xitay rejimi Şərqi Türkistanda aldı bilən yezi kənətlərdəki dehqanlarını hər xil vasitələr bilən terilğu yerlərini həmkarlıq kooperativiga birləşmə məcburluğan. Ondan yerlərdən ayrılğan dehqanlarını atılmış 5-ci əmgək küçü qatarına kirgizib, onları 5-ci əmgəkçilərini yötkəb işqi orunlaşdırış namıda Xitay ölkələrinə sürgün qılışqı şərait hazırlığan. Arqadan hər xil namlar bilən Şərqi Türkistanğa Xitay aqqullarını yerləşdirgən. Amerika Arunachal ştatının Hindistan zemini ikkenlikini itiraf kıldı. Amerika Arunachal ştatını Hindistan'ın zemini deb itiraf kılgan bolup, Xitay bununğa narazılıq bildirdi. Amerika vazının xabirde bildirilişçe, Amerika hükümeti 20 Mart Arunachal ştatını Hindistan'ın bir kısımı deb itiraf kılgan. Hem de Hindistan bilen Xitay çigralındığan mezkur teritoriyada bir tereplimiz zemin davası kılışqa qat'i karıştırdığanlıqını təkidlegen. Xitay bununğa narazılıq bildirip, Amerika'nın Arunachalni Hindistan zemini deb itiraf kılışıga qat'i karıştırdığanlıqı haqqıda jar salgan. Amerika Taşqı İşlar Ministerliği bayanatçısı Vedant Patil 20 Mart Amerika'nın Arunachal ştatını Hindistan zemini deb itiraf kılganlıqını aytqan bolup, bu haqtaki talaştardish qaydı küçeyişke başlagan. Xitay Taşqı İşlar Ministerliği'nin bayanatçısı Lin Jian qarallik muhbirlarını kütüveliş yığınıda Xitay bilen Hindistan'nın çigrasının əzəldin bekitilmegelikini Arunachal'nın əzəldin Xitay'nın zemini ikkallikini dava kılgan. Xitay Hindistan'ın Arunachal ştatı deb atıldığan teritoriyasını Tibet'nin bir kısımı deb kelgen bolup, bu sebeplik Hindistan'ın bu rayondaki ul əsləhə türlerige mu narazılıq bildirip kelgen idi. Xitay yana Hindistan rehberlerinin Arunachal ştatını ziyaret kılışıqı karıştırgan bolup, bu sebeplik ötken bir yılda mezkur rayondaki ciddicilik küçeygen idi. Bultır Ağust ayıda Xitay yeni devlet haritisini ilan kılıp, Arunachal ştatını Xitay'nın bir kısımı deb körsetken de Hindistan Xitay'a qattıq narazılıq bildirgen idi. Bultır 4. ayda Xitay yana mezkur ştatdaki derya ve tağ çoqısını özü çıgalgan 11 orunun ismini özgertgen idi. The United States recognizes Arunachal Pradesh as Indian territory. Türk Devletleri Teşkilatı Yezi İgilik Ministerleri Yığını Kazakistan'da ötküzüldü.
Kazakistan Yezi Egelik Ministeri Aydarbek Saparov'nun sahip halıqıda Türk Devletleri Teşkilatı Yezi Egelik Ministerleri 3. Kıtımlıq yığını Taraz şehirde ötküzülgən. Türkiye Avaz Radyosu haberde bildirilişçe yığınğa Azerbaycan Yezi Egelik Ministeri Mecnun Mehmedov, Özbekistan Yezi Egelik Ministeri İbrahim Abdurrahmanov, Kırgızistan 1. Muavin Yezi Egelik Ministeri Kubat Kasinov, Türkiye Muavin Yezi Egelik ve Orman Ministeri Abu Bekir Gizli Gider, Türk Devletleri Teşkilatı'nın baş katibi Kubançibek Ömür Aliyev katarlıklar katnaşkan. Aydarbek Saparov yığının ecelişide söz kılıp, Kazakistan Soğudu Umumi Sonması'nın 28%'nin Türk Devletleri Teşkilatı'a aza devletlerge təvə işkallikine bildirgen. Yığında Türk Devletleri Teşkilatı Ramkısı'da sanayet rayonlarını tərəqi kıldırış məsilesi mi müzakir kılıngan bulup, ahırıda əza devletler xitabnamı ilan kılgan. Xitabnamıda tərəplərinin ədraplı qaldı öz ara fikir almaşdırıp, Yezi Egelik'i məhsulatları soğudusunu aşırış, Yezi Egelik istirahuaniyası türlerini ilhamlandırış ve münasibetlik sahaları boyunca tədqiqat həmkarlıqını kengaytiş, Uruq Bankisi quruşturuşçallıqını davamlaşdırış, ortak rəqəmlik Yezi Egelik sallıq məlumat süpüsü bərbaqılı sür etini tezildiş meseleleri de fikir birliki hasıl kılınğalıqı bildirilgen. Xitabnamada Kazakistan'nın Taraz şehrini 2024 yılı 9. aydın başlap, bir yıllık Türk Devletleri Teşkilatı Yezi Egelik paytaxtı deb elan kılış ve kiler kıtımlıq Yezi Egelik ministerleri yığınını Kırgızistan'nın Çolpan Ata şehrinde ötküzüşünün karar kılınğalıqı bildirilgen. Rusya'nın toğlatılgan mal mülüklerinin kirimi Ukrayna'a berilmekçi. Avrupa İttifaqı Komiteti Reisi Ursula von der Leyen, İttifaqı Aza Devletlerinin rehberlerinin toğlatılgan Rusya mal mülükünün kılıngan kirimini Ukrayna'a beriş meselesi de birdeklik hasıl kılganlıqını bildirdi. Türkiye Avaz Radyosu haberde bildirilişçe Belgiyanın paytaxtı Brüsselde ötküzülgen Avrupa İttifaqı Başlıklar Yığınının birinci günü ahırlaşkan bolup, Avrupa İttifaqı Komiteti Reisi von der Leyen yığının ahırda ötküzülgen muhbirlerini kütüveliş yığınıda Başlıklar Yığınının Ukrayna'a münasibetlik bölükinin neticesine ortaklaşkan. O rehberlerinin Avrupa İttifaqının taşkı münasibet ve bihaterlik siyasi boyunca Ali Vekili Josep Borrell'nin Rusya'nın Avrupa İttifaqı təvəlikideki toğlatılgan mal mülüklerden kılınğan kirimini Ukrayna'a beriş doğrusudaki teklifinin muvafiq deb qaralğanlığını bildirip, bu Ukrayna'nın hərbi əslahalarını setiveliş xıracatı bilen təminləydi. 2024 yılı 3 milyard euro ətrafıda kəlgüsü bir neçə yıldımı yana müşüncilik məbləğinin toplanışını mülkərləməkdimiz, digən. Hörmətli körmələr, şuna qılı bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətki proqramımızı görüşkücə aman bolğaysılar. Assalamu alaikum ve rahmetullah.